NASA'nın alemi Jesse Christanis emindir ki, dinozavrlar galaktikamızın başka bir hissəsində yaşayıblar. Son xəbər Az'ın məlumatına əsasən, astrofizik bu barədə Twitter'də yazır. O bildirib ki, planetimiz təkcə Günəşin ətrafında dövr etmir. Eyni zamanda Günəş sistemindəki digər planetlərə birlikdə hərəkət edir. Galaktikanın mərkəzində 28 min işıq ili uzaqda yerləşən planetimiz kosmik məkanda 828 min kilometr saat sürətlə hərəkət edir. Yer kürəsi galaktikanın mərkəzi ətrafında yolu qət etmək üçün 230 milyon il hərəkət etməlidir. Astrofizin sözlərinə əsasən, bu həddən artıq böyük zamandır. Yuxarıdakı fikri nəzərə alaraq, əminliklə demək olar ki, milyonlarla il əvvəl yaşayan dinozavr galaktikamızın başqa hissəsində yaşayıblar. Dinozavrlar məhv olandan sonra isə Günəş sistemimiz orbitdəki yolun 1/4 hissəsini qət edib.